Azərbaycan bu il ilk dəfə Pantin Altın Kələbək mükafatlarında iştirak edir. Bu çərçivədə keçirilən Pantin Möcüzə gecəsində iştirak edəcək tanınmış türkəli aktrisa Neslihan Atagül doğulu artıq Bakıdadır. Azərbaycana ilk dəfə gələn sənətçi Pantinin ən son məhsulu olan 3 dəqiqədə möcüzə balzamını Pantin Möcüzə gecəsində təqdim edəcək. Ürünü kullandıktan sonra saçlarım daha çok volümlü göründü. Pantene'in təqdim etdiyi sehirli tərkibli balzamı saçı dibindən uclarına qədər yumşaldır. Artıq dünyada 25 milyon qadın bu məhsuldan istifadə edib. İstifadəçilər 3 dəqiqədə saçlardakı fərqin hiss edildiyini deyirlər. Ürünün şöyle bir etkisi var. 3 dəqiqədə mucizə krem. Pantene'in izləyiciləri üçün sürprizlər də var. Bu il Azərbaycandan müsabiqə yolu ilə 6 nəfər Neslihan Atagül doğulu ilə birlikdə Pantene Altın Kələbək mükafatlarını izləyə biləcək. Bu şanslı şəxslərdən 4-ü lotereya, ikisi isə foto müsabiqə iştirakçıları arasından seçiləcək. Lotereyada iştirak etmək istəyənlər Pantene 3 dəqiqədə möcüzə balzamını alaraq məhsulun özəl kodunu pantenemöcüzəsi.az saytına daxil etməlidir. Qaliblərin geyim, saç və vizaj xərcləri də qarşılanacaq. Bütün hazırlıkları bizim tarafımızdan olacak, onların saçlarını, makyajlarını. Pantene Altın Kələbək mükafatlarında ölkəmiz üçün Azərbaycanın ən parlaq ulduzu kateqoriyası da ayrılıb. Bu nominasiya üzrə 3 namizəd var. Röya, Mir Yusif və Nigar Camal. İzləyicilər pantenemöcüzəsi.az saytına daxil olaraq 3 namizəddən birinə səs verərək qalibi təyin edə bilərlər.